Bu böyle haksızlık, bu kadar vicdansızlık, bu da rüşvetxorluq olmaz. Yığışdırabilmirsiniz. Yığışdırabilmirsinizsə biz de işimizi bilək. Bakı şəhər sakini Solmaz Abbasova məhkəmələrdən şikayətçidir. Birinci qrup əlil övladı olan Solmaz xanım dələduzluğun qurbanı olduğundan 13 ildir ki, evsiz qalıb. Solmaz xanım iddia edir ki, o ölkədə olmayanda kirayişini onun 5 otaqlı evini satıb. Şikayət etdiyi məhkəmələr qanunsuz qərarlar verdiyindən xəstə övladı ilə kirayələrdə yaşayan şikayətçi bildirir ki, artıq kirayə pulunu belə verə bilmir. Ölkə başçısından kömək istəyən Solmaz xanım məhkəmələrə inamının qalmadığını deyir. Mənim şikayetim məhkəmədəndir hal-hazırda. Hal-hazırda mənim işim Ali Məhkəmədir. Yəni, baxmalar, 13 ildir. Bütün sənətlər evinin qurbçısı, arxiv sənətləri ki, alıq-satqı yoxdur. Hamı əlimdə olar ki, almaqsız, fəaliyyətsiz ruhu xəstə balamdan, birinci ruhu xəstəmdən mən qanunsuz 13 ildir küçələrdəyəm. Saxta qərarların qurbanıyam. Yəni, dəfələrlə yazıram hər yerə. Bütün nazirlərin qabrində olmuşam. Ağır maddələr açılıb, 178-3-2-3-2-2-2. Deməli, bütün saxta qərarları istəm gətiriblər, o maddələri dayandırıblar ki, artıq uca ev kirayişindir. Evimi satan senin Cabir Mirzə oldu, kirayişinim olub. Mən izraildə olar ki, oğlum da anlaqsız ruh xəstəm. Ruh xəstəxanada bir sayılı ruh xəstəxanada olar ki, evimi satıb 5 otaqlı mənzilin içində olur. Hal-hazırda evimi qaytarmışdı 2005-ci-də. 2005-ci-də təzdən apelasiya məhkəmə, Lətif Nəbiyy, Qəhrəman Allah verdi, Vali Məhkəməni. Deməli, Nigar Rəsulbəy var. Bütün hamısı bunlar mənim əlimdən evi alıblar. Hətta bir qərarda məni ölən yazıblar, Azər Hüseynov. Deyə, mən 99-cu ildən ölmüşəm. Deməli, evimi alıblar, 5 otaqlı mənzilin yarım milyon malımdan qaytarmırlar. Hal-hazırda işimiz Ali Məhkəmədədir, yeni açılmış hala da baxmırlar, saxta qərarları ləğv eləmirlər. Yenə də, yəni işimiz apelasiyadan da gəlib qayyumla mən bərabər. Əvvəl qayyum dövləti idi, icrası, sabuncu icra hakimiyyəti. Onlar da evimi ala bilmədilər, yedilər məhkəməyə, qayyumla himayədarlıq növbəsi. Ondan başqa da mənim atam da, Sovet Ütramı, Polkovnik, onu da özəlləşdirilməmiş, deməli, özəlləşdirilməmiş 12 torpağın 2 otağını satıb. Əmlak satan adamı, kənar adama. Yəni, mən və rəsi olduğum halda müqavilənin arxasında bacımla qardaşımın hal-hazırda İzrail vətəndaşı adı olduğu halda anamın nigahı, Mekserov Edis'in nigahı olduğu halda icarısız, onlar iş görüblər, maşiniklik eləblər, rüşvətə qurban veriblər atamın torpağını, mərhum Heydar Əliyev bağışladığı. Nə apelasiya məhkəməsi imam, nə də sədir Ramiz Rızayev, deməli, korrupsiyayla məşğuldular. Bir hakimə, 3 dəfə baxılan hakimi yenidən mənim kimi veriblər. Anda ki, mənim küçədə qoyan hakimə Qəhrəman Allah verdiyi var, İbayev kimlərə. Yəni ki, haqsızlıq gedir, rüşvət gedir, korrupsiyayla məşğuldurlar. Haqqı baxan yoxdur, işimi araşdırmırlar. Ona qəbistanlıqda qalmışlar. Yəni ki, belə haqsızlıq olmaz. Mən təqaçıyam, mənim ailəm puldur, indi göndərmirlər. 250 madı kiraya qalırdı. İndi 3 ayda artıq verə bilməm kirayını. Ev yəsdə məni məhkəməyə verir ki, kirayı verilir, çıx bayraq. Yaxşı, biz bayraq çıxdıq, ruh xəstəmdə mən arda qalacaq. Ramiz Rızayev, hakimlər orada, satsiyana qoymanlar. Yəni ki, qəhrəman Allah verdiyirlər. Mən qalmışam, bax, hal-hazırda küçələrdə hara gedən bilmirəm. Xahiş edirəm sizdən, möhtərəm Cənab Prezident Əliyev, mənə köməkli göstərəsiniz. Deməli, mənim evimi qaytarmadı, atamın torbağını qaytarması mənə köməkli göstərəsiniz. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.